uşağımı, evladımı üzr istəyirəm bağışlayın. Oğlum ailəm mənlə boşanıb, ayrılıb. Yəni məhkəmədə dindirilib. Hakim də orada deyib ki, var oğlanın. Oğlumun böyüyün 14 yaşı var, balacanın da 8 yaşın içindədir. Görmək istəmirlər sizi, yoxsa göstərmirlər? Xeyr, uşağı göstərmirlər. Neçə ildir boşanmışsınız? 3 ildir. Kim boşanmaya verdi? Yoldaşı yoldaşım verib. Səbəb nə göstərdi? Səbəb o səbəb də yoxdur. Səbəb onlar da. Yox, məhkəmədə bir səbəb yoxdur. Yoldaşı səbəb... gedib boşanmaya məhkəməyə yani müraciət etdi, səbəb yoxdur. Hakim dindirdi, dedi səbəb nədir, nəyə görə? Yoldaşın səni döyür, təhqir edir. Yani içir, çekir, nesne narahatçılığı, deyir xeyir. Səbəbi mən deyim. Deyir sevgim bitim, sənə deyim, mənə deyirlər. O... Sevgim bitim ona, hələ deyir. Yok yok, sevgi... O hansıydı Orxan? Yani danışdırdı. Hansı şikayet edir, yoldaşı gelip deyir ki, mən ona sevgim bitim, istəmirəm daha onu. Ama mən deyirəm ki... Dedi, sadəcə istəmirəm. Bu xeyir, burada səbəb o da ki... Sadəcə istəmirəm, nə deməkdir, sevgim bitim. Burada səbəb odur ki, bəyənmir bunu. Xarakter uyğunsuzluğu da, yəqin səbəb elə olur. Bəyənmir. Neynəsin özün bəyəndirmək üçün? Bəyəndirmək üçün heçdir. Vaxtında eləməliydi. Neynəsin, kökücə elətdirsin. İndi daha lazım. Neynəməliydi. Vaxtında neynəməliydi. Gərmə elətdirsin yazın. Ona görə ki... Oğlumun da biri məndə. Ne olsun ki? Niye bəyənmir? Bəyənmir də. İndi pərvazlanıb, indi gəlin özünə alıb yaxşı qulaq atsın, ona görə bəyənmir. Bir dəfəli inanmayaq da. Nə sənə sadəsən sən? Mən fəhliyəm. Neçə il bir yaşadınız? 12 il. 12-dən sonra ki, bəyənmir. Yaraşdırmıram özümü. Əməllərini bəlkə bəyənmir. Valla əməllərini... Xeyr, özünü bəyənmir. Yox, əməllərimi deyim də, ergiz məlum. Yəni, yoldaşım aləmini istəyəm, evdə qoyub gedirəm işə. Aylarla gəlmirəm, həftələrlə gəlmirəm. Bir qapıda bir kişinin malını saxlayıram. Üç oğlan deyilən kət var, orada nömrəsi də var, gətirmişəm müdiriyyətdən. Əlaqə saxlaya bilərsin. İşləyirəm, gəlirəm, görürəm ki, bir üzr istəyən başım, bir boşanmış qadınları gətirib qoyub mənim evimə. Yoldaşımdan soruşuram ki, Nərgiz xanım, bunlar... Adı nədir yoldaşın? Nərgiz. Nərgiz xanım, bəli. Deyirəm. Bizim xanım da deyir, mal güdür. Bax, bəzilərinə... Nərgiz xanım. Bəzilərinə... Demək bu... Bir nümunə deyir. İnsanın daxilində olur. Mal güdür. Çobandı, amma gör həyat yoldaşı haqqında Nərgiz xanım. Demir ha Nərgiz, Nərgiz xanım deyir. Bəli, Nərgiz xanım. Öz daxili mədəniyyətini göstərir. İndi biz Nərgiz xanımı tapacağıq, siz də ünvanı deyəcəksiniz. Bizimkilər gəlib soruşacaqlar ki, ay Nərgiz xanım, bu Səlahəddin niyə görə sizin gözünüzdən düşdü? Niyə bununla evlənmişsiniz ikinci dəfə? Xeyr, üç ildir də ailəsiz yaşayıram. Ailəsiz yaşayırsınız.